صل على محمد وآل محمد. السلام عليك يا أهل الظهور والغرباء من المؤمنين والمؤمنات والمسلمين والمسلمات. اللهم صل على محمد وآل محمد. على رحمتنا. Muhammed ve Ali Muhammed. La rahmet eylesin. Allah rahmet eylesin. Zaba ismi erhamdir ruhun salavat ile yadilah. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Benim oğlum Muhammed Ali'nin önünde şahım var. Yani ben ilk defa demiştim 50. Yani ilk defa da o ilham çekerli onda demiştim ki uşağı bölümü yani 50 hem Dilbel ödüldü. Yani o Hasan'a ayetim Muhammed'in. Bugün de durum, yani diyorum 50 durum 50 yani ki asılım. Ama onun bir anda der ki 100 faizinden emin olurum ki asılım. Bu akşam özü yokladı. Kapılı işler kesenler bizleri kaldı. Bizlerin izi kaldı. Divarları gördüğünüzde obüsü devam ediyor. Obüsler toz torpağın içinde, hırmüsen içinde bu divarın üstü ise temiz. Doğru mu? Ona göre ki yine ben diye başladım, teker edeyim ve o bir içi kırıştırdı Ali Kerimov'un üstüne. Nasıl düz, Ali Kerimov siyasetinden düşmez. Sizin var siyasetini düşmez. Orhan mı dedi. Ve bazı gazeteler yazdı Ali Kerimov, Mehmet Emin'i, Erman oğlu Mehmet Emin'i öldürdü. Onu da ben televizyon, Ali'nin yazısına deyim ki, göğde Allah ve yerde özüm bilirəm ki, mən oğlu özü özü. Yani ben siyaset işlettim burada. Ben bunu siyaset işlettim, yani hepsi bunu çenemezsin, göğe ne olacak. Sonra belli oldu ki, Mehmet Ali 12 yaşında iki nefes göğe. Yan adamdı. Yani gel bir yaptı, hemen kalmadı. Bir tane kalmadı, şöyle söylemişler. Ağzından gelene değilmişler. Mehmet Ali yakınlaşmaya dedi ki, burada anamız bazımız yoksa söz söylemişler. Ayıbdır. Bunlar başta yine söylüyorlar, sen kimsen, sonra tabi gelende Mehmet Ali'nin ilmansıdır. Bunu bulan ikisi. Buradan da kasır. Orada adam var, Tayyip Zat adam diye ki gördüm Mehmet Ali orada hesaplaşıyor ki Mehmet Ali çağırıp onlar kasır gelir. Şöyle çatın görmedi. Ondan 2 saat sonra uşak asılır. 2'ye 20. Demek evden çağırdı dedi. Atam, anam sağ olun. 10 dakika geldi. 10 dakika tamamında 12 dakika 10 dakika kesmişti ki dedim abi. Anasını dedim abi bak ya balkona uşak hayatlar dedi. O da çıktı balkonuna. Bak dedi yok, onu dedim onu da internet. Çünkü onlar kapan ben nasıl diyorsun? Dedim onu da internet edeceğim. O dedim ki derganı o göğde Allah verir, ben özüm bilmem ki. Ben hazan kesildim. Yere kalan 8 derganı. Yere anası yakınlaşı elma. Muhammed Ali dedim ben ne seviyorum ki sen Muhammed Ali. Bir de dehlizde kışır kalktı ki ay elma. Derdini yıkadı kalktı bağlandı. Ki anası kapadı kapını açtım ben daha da kaçtım. Ve ben öyle geldi ki Muhammed Ali'nin çağırdılar. Mənimdən vurub öldürdülər. Mən ikinci məsələ, qaçmaq istəyəndə qonşu, Düzdürlə yoldakı Düzdürlə xanım deyir ki, o deyir, şeydən asırlar. Ayaq yoluna asırlar. Mən təzə qaçıb ayaq yoluna. Qaçdım, açdım ayaq yoluna. Qapını açmaqsa qapı açılmadı. Qapı açılmadı, Düzdürlə ikimiz qapını qopartdı ki, bilmiyorum. Qapını önündə gördüm ağır. Uşaq asılıb, başı aşağı. Başı saçı uzun saçı, çöküb gözlerse ben bir rahat kışkırıyorum, kışkırmaya saçım baktı. Saçım çıkmadı. Sonra uşağı tuttum kaldırdım. Uşağı kaldırdım, bir tane bu kelime deyemek bıçak. Gerçek kestiler. Kızını kestir bıçağı, ben de uşağı götürdüm kucağıma. Ben uşağı götürdüm kucağıma, onun kucağıma götürdüm, elleri düştü benim sınavıma. Başı düştü saç sınavıma. Ve ben el geldim, uşağı öldüm. Demek benim
nefes ver ha. Nefesim değer buna, elə mümkün bunu nefes edir. Deyir, atay sana qurban. Ürəyimi patlatmışdır axı. Ürəyimi patlatmışdır. Ah, yaxşı oldu ölmədim bana. Lan belə deyir, qaşı-qaşı yatırdım. Lan dizlərim asır. Nefes gedib gəlirmiş. Nefes gedib gəlirmiş. Lan üçün mənə bir saatdir ifa mənə nefes verdim. Nefes verdim, bir saatdir sonra nefes verəndən sonra Tazı yağdı biraz geç geldi, 23, yarım dakika, 30 dakika geldi. Yani 30 dakika geldi ve o konuşuyor hakim edip, konuşuyor da şeyler de, falan bana bildiğimi öğrenmedi dedim. Ben ise öyle nefes veriyorum ki, Şam ayında her nefes verildi, her bir nefes verildi. Ondan sonra hakimler tesir edildi ki, Mehmet abim Allah rahmetine gidip Allah'a koşu. Ha. Onun için ben ağlıyordum, ben dedim, atamayı da. Ama sizi ezletsek ya, durmalısın. Neyse, hakimler oyuna böyle dediler ki, Həyəcan idi, çox həyəcan idi. Bütün məhəllə, qonşu, yasala bazarından bəri gecə ehtimal sürüşmüşlər. 600-700 nəfərdən yuxarı adam düşmüşlər gecə ilə. Demək, inşaatçılar da orada hamısı binalar yaşmışlar. Dostları da hamısı eşidib gəlmişlər, gəldilər. Amma heç bir inanmırdı Məhəmməd Əmin rəhmət edilir. Məhəmməd Əmin belə olur. Çünki Məhəmməd Əmin sonuncu dostu Elamirə deyir ki, mən gedirəm, atam kimdi yuxusuzdur, yol gəlir. Evet, qardaşım Elçifənin yanından, mən 17-ci gəlmişdim, hadisələr həmin gün baxdırdı. Və mən yatacağım, atam, mən getməsə atam yatmayacağım. Ha. O axırıncı, hələ o gedişəndə gedəndə deyib və o gəlir. Deyir, mənə ayrıldı, mənə ayrıldı gedən sonra Özümdən deyir, özümdən deyir, özümdən 20-25 ökət və hal düşdü Məhəmməd Əmin asılır. O cümlədən uşağa niyə görür? Həmin dövrə, insan mən şox demədə, mən şoxda ailə bilməkəm. Çünki mən Allahıma şükür edəm, mən Allahımın qarşısında asıra imtihanı deyəm. Min evladım, milyon evladım olsa Allah yolunda qurbandır. Mən həmişə demişəm, deyəm ki, qatil kimsə gəlsin desin. O göydə Allah'a and içir. Atamın, anamın ruhunu andısın. O zaman kardeşimin ruhunu andısın. Dedemin, ulu babalarının ruhunu andısın. Biraz demeyince Allah'a andısın. Ben o katile bağışlayan kanını halal edeyim. Şahsa gelsin desin. Ha gel. O katil gelip demese, ben o katili elde edeceğim. Ben prokurorlara demişim. Elde edeceğim. Ermeğini şakkaladım ki onu şakkaladım. Ama özü gelip deyse kanın bağışlayacağım. Kişi kim gelsin desin ki, ben andısınmışım Allah. Çünkü Mən baxdım, çünki onu, ölüm onun əlində idi. Ömür ırtlanmışdı. Mən demək edin ki, maşınla varıb, bıçağına ki vurur, deyir, sən onu tutmaq lazım deyir. Allah verən ömrü gedir. Ona görə, həmin vaxtda şok deyir, bu yanda anası qalb deyir ki, bir ağa mənə deyir ki, o, mən o məşhur olduğuma görə, son məşhur olduğuma görə, deyir, mən deyil, Elman Türkan oğlu özü nasıl? Mən orada bazı o yoldaşım için şey deyəndən sonra, mən deyim ki, bazı oğluna göre, birisi ona göre. O da olabilir. Ama həmin o aslan yerde, ayağın altında bir yerde yoktu. Həmin yerde bir yerde de var. Vanla var, yeke vanla, akşam gördüm. Ve bunu koydu ayağın altında. Bu adam şalat dar giyirdi. Yerine gelin aşağı kapısına, ayağın altı kaldır bilmiyordu. Hatta anası ben bunu yoldaşlar iki nefes dağıtıp onun eline şalat bir ayağına sıkıldı. Yani bu giyirdi. Ben ona tam demokrasi azadı vermiştim. Bizim etmeye sıkıştırmışam. Daha sıkmadım ama bunu sıkıştırmamışam. Bu dokun sivacı ayalası olur. Hatta sinikom olur. 10 sivacıdan sonra gördüm ki böyle dedi ki dedi, dedi atam. Ben saç bırakmasın dedim bırak. Ben sana özür dilerim saçı bırak. Ben sana özür dilerim saçı dedim ben senden saçı bırak. Sen misin ha? Gel bir atam. Ben sana bir atam. Sana. Yani demokrasi ona azat demiştim. Yani bir azat bu şimdi. Herden danlayamam var. Atadır, evlattır, danlıyorsan zaten. Helal. Ama anda şok vəziyyətdə olduğum vaxtda ben de dedim ki, bak, ola bir hafta, deyirəm, ola bir hafta, Fatıma ondan sonra. Ama o iz yok da orada. Bir orada ləkə var dedi, ayağını dedi. Abi gördü ve ben müstəncə edeyim cevap. Parmağı vurdum divara. Kalır, ben ayak izi de yoxum. Ayağı da koyuşsa, uşaq koyuşsa, ayağı yaxşı, bu divar koyuşsa, bu divar da hani ayağını dedi. Buna bakmak lazım da. Gelmişsin yanından orada sessizce getmişsin, ben ne bileyim ne eləmişsin, aktiyacıyla. Kendi ne tabi? Kendi uşağın boynundan böyle aralıyor. Bak bu kadar bir gün buna vurulmuştu. Ben yine deyirəm. Kendi bura yok, bura düşmeliydi. Eğer uçağın özünü yukarıdan aşağı bırakırsan, kendi bura düşür. Bak buraya ne düşür?
Çoma. Zavu kendi bırakıyor. Zavu her bir ki en altı sahne temel. Temel mi ya? İnsan özü asanda onu kirme vurur. Buradan bela. Kesilip boğulur. Ama bunda öyle şey yok da ki. Orada ise olmuyor bak. Ve bu eğer kendi aralısa bu kadar burada yukarıda düğüm vurursa ve hemen yer onun boyuna gelmişse yere bitti ayağa kalk kalsa atsa kalk demeye ki ve boyundan bu kadar öndürüyordu. Nuri görmüşsün ya boyun benden ne kadar öndürüyordu. Bu kadar ben öndürüyordu. Önlü küreğiydi. Namı bakın onu gösterdi. Ben zamanımı okuyor önlü küreğiydi. Böyle güzdüler. Onun için ben de şeyledim ve ayakkabı neler? Ayakkabı böyle sak kabağda sol da arkada. Ezirse orada komarıp götürürler, dar yerdi, iki nefer. Şimdi üç sefer olup, götürmüş ağır, hele bir ağzı kesilip, kesilip boğazı, o asılmaya bak, onu oğlumda sağlık kırılma. Ve o cümleden, o da kaskanıyor. Ve o bir de hayatına sebep oldu ki, uşağı gece saat 5'e şahı kaskanı yapardı. Hakime orada dedi ki, bir daha mühendirip ve hazırlıyorlar. Demek bir Allah'tılar, ben de hayatlandıydım. Şimdi o da, sonra hakimlerle bana sebepim oldu. Uşağın bir kutusu. Ve gitti orada sağda o morga, morga salonda. Ben orada çatma çatın dedim morga salonda. Bana onların için yok bu ay, bu nedir? Yer öte kaledeyim, mesela hamı dalaşma ölçülüydü. Ve saat 9'da ölçülü şahitliğimiz var. Hamı şahitliğimizde şey geldi, hakim geldi, köle müdürü geldi. Girdi, ne bileyim, yan saat içinde uşağı çalıştırdı dediler. Ve bu uşağı getirdik geldi. Uşağı getirdik geldi. Uşağı getirip geldiğinden sonra geldi ve ben gözüne inanmadım ki 2000, 3000'e yukarı adam var diye kanal. Bütün mahalle, bütün o yatıran adamlar, dostlar, tanışan bir ötüktü. Ben asıl maralı 20 yukarı kadın durmuş onun okumaklarının yanında tanıyamadım. Onlar harun gelmişti. Öyle ağlaştırdılar, okuma diyorlar. O cümlede getirdim, hanım gözünü onları burada tarafa taşıyordu. Öyle bir özü tanesiymiş. Özü de tanesiymiş. Çok şey tarafa taşıyordu. Sonra gittim buraya iki dereceden sonra. Ben gittim. Ben oraya dikkatle baktım. Ben şapkabı ben onu resim kazı ben getirdim. Resim kazı belliydi. Ben baktım gördüm ki orada bir şey yoktu. Yani neler diyorlar. Ayak izi değil. Orada ayak izi değil. Orada sağda var bir lekeli paneli bir şey. Ağaç önlerse süpürgen derdi. Hemen vakti öyle bir geçti, girmeyi, oraya hemşe adam çok şey diyordu, hemen vakti adam geç geldi. Ama benim hesabımda onu bir nefer görür. O da korksun demir. Bir nefer görür, daha korksun onu demir. O da çekir demir. Daha o cümleden, ben ya dikkatle yoklayandan sonra baktım görüntü ve kesin müstakil edimi kadar. Benim uşağımı atıp var. Dedi sen ne dedimse dedim, beni. Ben dedim bak, demişe elleri ya. Sonra Ali Kerman boyuna atırlar demişim evet diyor. Ben sesle işlemişim. Ben gel, çayımıza gidersem diyor. Dedim kendini ver, kendini ver. Dedim bu kendi nefes, böyle düzgün, ben boynuna sapmışım. Kendi sapmış boynu. Buraya düzgündü. Bu kendi buraya düşmeldi. Buraya düşmeldi dedi ki, her özü asırsam. Orada panla var, zat var. Orada da ayağı izin, benim ayağı izin değil. Sadece ağaç derdi, oraya nefes. Ben de ağzımı vurdum böyle, dedim bak. Ondan sonra şey dedim, dedi şahit yazırsan, ben şükürme, demeyen şükürme güzel yiyor. Olabilir. Ellerle de olabilir. Yani ellerle onu zettire başka özür asabilir. Allah'ın yanında günah kazanmıyor. Yani uşağın ruhunu zettir. Bir yandan bakırsan ki orada hesap yoktu. Atı özür gördü. Hesap yoktu. Van'la var. Bedeni gördü. Buraya da ayağını altı özür asardı. Ben ona ne çıkıp uşağı hemen yere yerleşmek. O boyuna uşağı hemen yere yerleşmek. Duvar arasına girip oradan ya da uşağı bu kadar aldı. Bu kadar. O atı o taş yalan farklı yani. Öyle mi? Ben hiç şey yoktu. Demek ki burada nasıl facia var. Nasıl burada bir facia var. Facianın da sonuna gibi gedilecek. Ben yine dedim. Hemen adam gelip desin ki senin uşağı katile getirelim lan. Hemen adam. Ben an tutuyorum. Ben hala dedim. Değil mi? Sonra ben tapadım. Şimdi prokurorlarımla Alp'ten 5. görüşedi. O şahitler sağda, şahitler dindiriblar. Dostlarını dindiriblar. Ben ifademi vermişim. Ben 5. apar şahit arzamı koyuram. Prokurorlar. Ve deyirəm, yazmış olayım, araştırın, yaxşı araştırın. Mənim oğlum qatilləri tapın. Bu qatilləri yox. Bu siyasi məsələ deyil, açıq sözü deyil. Nə bu qadar məsələsi, nə iqtidar məsələsi. Bu siyasi məsələ burada yox. Burada
Benim şüphelerim araba yine var. Şüphelerim adamlar var. Ve hemen şüphelen adamlar ne partiyada ne xitayda numaralarıdır. Çünkü o şüphelen adamlar bir gün xitayla yapışabilirler. Hala gözlerim deyelim partiyada oynayalım. Ola bilər, indi hakim mühendisi gelende, hakim mühendisi gelende, hakimin otağı gelende, orada belli olsun. Mən de prokuror dedim ki, prokuror müstəniyyə dedi ki, kardeş, qatil indi vicdaşıdır. Ayakkabı bağını asırlar orada. Bir de ipi içirikdə, ipi, patatı içirikdə ipi asırlar və əlində de paltı əlində əlində elə edilir ki, iz kalır. Elə edilir ki, boğulur. Yani bunu mən dedim, mən müstəniyyə, dedim ki, bizim hayatta şerefsiz şerefsiz çok yoktu ama ben 56 yaşımda ömrümde asıl adam görmemiştim. Yani öz milletimle. Şüphelerimiz kimlendi? Ve o cümleden, hala uşağın asılma evladı. Benim gözüm kalmaya gitmiyor. Gelende asılma gördü, başıma basıyordu. Ki, müdiyan, o sen uşağın. Böyle deyip, filan gelersen uşağın, 20 derse uşağı asılır. Şüphelerimiz kimlendi? Şüphelerin adını demeyeceğim. Hələlik deyilirəm. Yo, o iki nəfər ki var savaşlıq olayı bilmirəm. Amma əsas şübhələndir adamlar var. Hələlik ondan deyilməyəcəm. Çünki gözləyirəm. Bəlkə onlar gör, mən yanlış fikirləşirəm. Bəlkə o həmin savaşlıq adamlardır. Və savaşlarım da bəlkə bunlardır. Çünki burada bir başa evzadlar var. O başa evzad olduğuna görə mən hələ hamı bilir ki, mən qapalı bir sirəm də. Mən tez açmam ki. Mən yoxlayıram önünü olduq. Və inşallah vaxtələr zaman yetər. Mən sizin özünüzdə o məsələ edərəm və mən bir dənə söz deyim ki, mən atarıq haqqımı alacaqmışam. Çünki onlar çoruq görmürüm. Çünki uşaqlarda mən çox çoruq görmüşəm. Əzəl əzəl səkmişəm. Amma istəmişə babalar çoruq səksin. İstəyirlər, amin deyib, bu paltaracı var. O paltara, deyim ki, deyim. Məsələn, hər pazarcı təzə paltar, təzə əhqabı təzəl. Elə o təhəm dedi ki, ay uşaq, mənə çəksin bazarcı, 16-cı bazarcı uşaq, mənə pul alıb vermişəm. Pul gedib özünə 7 dəst köynə alıb, 4 dəst şalvar alıb, 3-ün ərqəb alıb uşaq. Aynı 16-cı, 17-cə gedib plaja, dostlara deyib gülür, və gələm evə, evdə də belə, biraz yemək yedir, deyirəm, ay yedən yedir, ateş sonra gəl bir ara. Və gələndə gidib 20 dəvə gəlir. Və 10 dəyə gəlir, 10 dəyə gəlir, uşaq yuxarı çıxır. Və ay düşür ki, uşağı açırlar. Kimi dər bunu? Mən heç bir pisliyə eləməmişəm. Nə eləyəm, mən eləmişəm, milləsi, torpaq eləmişəm. Və bundan sonra deyiləcəm. Amma dərinini fikirləşmək lazımdır. O insan özü gəldirsə, yer deyir, mən bağışlayacaq. Şimdi bir tane söz de, orada biraz bazı münas var. Münası əsasən, orada bir məsələ var. Yəni ki, mən o əmir qızı da deyəndi. Məsələn, əmir qızı deyəndə ki, Dilvar əmir qızı deyirdi ki, mən inanma uşağı asırlar. Mən onda demişim ki, 50-50-yə şübhəm var. Amma həmin gecə, proqramın yanında məsələ elə oldu ki, çox vəziyyətdə benim o bacım oğlu olacaqdır. Mən demişim ki, məsələ deyil, mən köşkü olunum. Ola bilər, gəl gələ bak, bir iki ola bilər. Amma xır, bu necə ola bilər ki, onun əlamatı bildirir, yedi orada var. Bu da ki, daxili şəhərləri ola bilər ki, o özü asmasa, proqramın verdiyi məsələdir, özü asman məsələsində. Mən də cənətkarı məsələ getirir. Amma aldığım məlumata görə, mənim axırıncı proqramı görüşəndən sonra çağıranlar soruşur ki, onun kimdən savaşıb, verilib. O, bəzi şərtlə deyib, bizi qazanacaq, biz etmişim ki, yəni kimdəsə o savaşıb 12-ci yarısında. Ola bilər, indi mənim həftənin 5-ci deyəlim, şərtdən asıl olurdu. Asıl olacaq. Məsələn, uşağın əsgərləri, mən istəmirəm ki, uşaq bilsin ki, bu qəzət verəmsin. Yəni, əsgərləri istəmirəm, bilsin ki, məsələn, mənim uşağım asırlar, eliblər, cədirlər. Mən bilirəm ki, o qısasın alışacaq. Deyib ki, ata, əgər belə olsa, mən taparam onları. Mən sonra gəlir, mən de köydə Allaha gerdə bacım oğlu Turana və öz oğlum Esfəyə bağlı olacaq. Kisə saxlı olun idi. Getirilməyin, çox olan getirilməyin. Mən Azərbaycan və Türk dünyasının başbaradı, nəinki Azərbaycanda, Türk dünyasında və bütün dünyada mən tanınmış bir insanam və mən üçün torpaq uğrunda böyükdən böyük Azərbaycan uğrunda ixtiram müxalifət yoxdur. Bugün ixtiram müharibə eləsəm, mən bayrağı qaldır gelsəm. Çünki mən torpaq üçün döyüşürəm.
Demem ki, ben gelmişim ki, ay bıhtar pistim, deyirəm, bıhtar pistir, bıhtar belədir, bu sözü deyirəm. Ama bıhtar gedib Qarabağı almağa gelsin, ben Qabada gelsin. Bunu demişim. Yani ki, vətən fitəyə uğrunda, böyükdən belə Azərbaycan uğrunda, Qarabağında gedən döyüşlərdə Azərbaycan müfafat olmamalı nəqsidlər, hamısı bərabər olub kesmələr, torpaq bas eləməyə. Və mən adliyat dedim ki, mən Azərbaycan və Türk dünyasının baş bayraqdarıyım, təslim olunmuş baş bayraqdarıyım. Bəli, masal-i zahidməti gəlməliydi. Gəlməliydi. Ava tutmalıydı. Niyə gəlmədi? Masalın özündən olsa da zahidməti gələrdi. Bilək Adli Niftiyev, Cəhbən dövründə can partiyalardan kimsə rəhmədi, şəhid oldu, gedirdi. Adil Niftiyə və sağ oldu ki, ölənlər rəhmət düşür. Amma bu gəlmədi. Yəni ki, bu, bilirsən, parmazonluq da bu, bilirsən, bu iqtidar müxalifədir. Bayraqdara müxalifət olmur. Bayraqdarsın, iqtidar müxalifət yoxdur. Bayraqdarsın, bir dövlət və böyükdən böyük Azərbaycan, Azərbaycanın bütövlüyü var. Bunu hamı nəzərdə saxlasın. Və elçilər deyib ki, bizim savaşımız bu Azərbaycandır. Doğru mu? Məhməd Əmin də o cümlədir. Biz Məhməd Əmin və Elçi Bəy yolunun davamçılarıyıq. Mən niyə görəyim şahidim Məhməd Əmin? Çünki o insanın, o kişinin, o qururlu kişinin, o aşıqıyam mən. Göydə birinci Allahın, yerdə o mənə azadlıq verən, azadlıq damızdırılan o Məhməd Əminə. Ondan sonra Məhməd Əminin o qırmızı ordular tərəfindən, ruslar tərəfindən xanca işgal olunan Azərbaycan Xalq Cümhuriyyəti Türkistan dağından sonra 70 ildən sonra onu Elçibər tərəfə elətdiyinə görə mən böyük oğlumun adını Elçibər qoydum. Şimdi adı Məhməd Əmin qoydum. Və bu gündə mən onların yolunu gedirəm. Mən lazım olsa özümə pul deyilərim, hər şey edirəm. Amma mən duyaq dedim, o demişəm dəfələ, mənə öp vermiş ki, Elçibər. Biri verir ki, Qarabağına, biri verir ki, qaçqına. Mən yataqana deyəm. Niyə? Deyir, mənim milliyyətim nə qədər gərgindir, qaçqındır, toza aşağıdır, mənə ev lazımdır. Ev lazımdır. Yəni bu məsələ, ya uşaqlar mənə mitillərdə büldür. Mətinləşir, millətləşir, dövlətləşir, fütövləşir. Bu uşaqlar mən bütün mitillər, elçivə, deməli 10 gün dənədə uşaq fabrikəm 20 yanvara. 20 yanvar şəhətlər xiyabanına. Yanvarın 20-sini də fabrikəm o basa-basıda. Məhmədən dənədə hələn səfarmışam olsun. Məhmədən xəstəxanasında qar yağdı, birbaşa mən şəhətlər xəbər aparmışam. Amma mən hiss edirdim. Göydə Allah yerdə özüm hiss edirdim ki, bu uşaqların boğazını, bacım onun noxlarında bunun boğazında ip kesirlər. Həmişə həyəcanla yaşam ki, bu iki uşaqsı həyəcan. Ona görə ki, o Allah'a hamd istəyirəm. O bizi Allah yaradı. Yox yaradı, qıldığım namazı, ancaq ki, okudum Qur'anındasın, bunu da hamd istəyirəm. İnanma, inanmasın. Mən bu uşaqların içindən şübhəmi bunların boğazı ip keçəcək. Həmişə, həmişə. Məhmədən heç vaxt gözdən bıraxmırdı. Bıraxmır, həqiqə də bıraxmırdım onu. Elçibəyə çox inamım var idi. Məhmədən gözdən bıraxmırdım. Deyir, sən əsgər bıraxmayacaq. 17-ci səhər Elçibəyə yanından gəlmişəm. Görmüşəm, mənim yerində yatır. Demə, aya, sən mənim yerində yatır, görəcəyəm. Anası dedi ki, mən yatmışım, mənə dur, deyir ki, atamın yerindən yatır, atamın yerini duyuram. O mənə sən gelirdi ki, ata, gəlirsən, mənim maaşım gətir. Mən həmişə pul istəyərdi, deyərdi ki, mənim atam maaşımı ver, o biraz istəyərdi, demə, elə demədi, hə? Maaşı kişi mi istəyər? Deyərdi, ata, deyərdi, mənim atam, deyərdi, yox. Sən bilirsən, o elman deyəndi, mənim xoşu, deyərdi, elma, əlim qoydu belə, cibinə, əlim belə tutdu, elman, deyərdi, hə? O, məsələn, 2 manat verir, onun 1 manat qalında gətirib evə qoyurdu. Həmin gün mən ona, mənə deyir, 2 manat pul lazımdır, deyirəm, gəlirəm. Və mən demişəm ki, evdə anasını demişəm, mən 9-da durursam, mən işə gəlirəm. 15-ə qalmış durmuşam, böyük görmüşəm, qoyur. Ki, bu da durdu. Həm o, heç vaxt durmadı, at qızağı, boynumu qızağı, ata, oyna sənə qurban gəldi, oyna bəyənə, qırdım, mənə, ata, maaşımı gətirdin, dedim mənə, maaşı gətirdim. Gətirim ona, 4 manat verdi, götürmə, mən bunu 6 manat verdim, axşam pulun qalanı gətirib, qaytardı. Və dedim ki, bir hafta əsgər get, desə qoymayacaq, dümə qoymayacaq. Deyim, mən getirəm, qurt qapısı yanında daxili qoşunlar var. Qat daxili qoşunlarda mənə güzel orada xidmət eləyim, mən də vətən borcunu yerinə yetirim. Və həm də ki, belə, deyim, başlayıcaq. Deyib, biləm, daxilisi.
Her gün gelsin ancak olsa, görüş edilse, bir refik attı, çok tarzı rüşvet etsin, ilk kez yanında kalırsın. Yani bu istirafat edildi. Ondan sonra ne oldu, ne olsa başladım ben başladım. Allah. Akşam geldi, öğretti, hep gülüp gidip. Doğru, mesela bu akşamını da asıl eser taktı. Olabilir. Her şey olabilir. Yani 50'liye de olabilir. Ama 50'nin 50 sözcüğünü 100. Beşinci belli olacaksın. Aklında her şey belli olur. Tamam. Olsa bakalım. Bu armatı burada taktirdim. Özür. Ne zaman Ali diyorsa Mehmet'e Ali kesildi oranı. Armatı çok kesildi. Atsın Ali tıbarı satsın ha. Bak. Bu ayak rezidi. Bakın bu ayak rezidi. Yok. Ayak rezidi bakın bu. Ayak rezidi ben kalmıyorum. Bir. Ya şu bu ayak rezidi buraya. Bak bu yanda şahane. Bu yanda ayak rezidi var. Bakın. Yok. Bakın. Bakın. Yok. Şu an ben amcım. Bak üstte bakın. Üst tertemizdi. Üstün tertemizdi. Üstün tertemizdi ise yok. Omuza bakın. Hamsın sizde toyumlu sen ölçer, tor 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 bak. Buna bakın. Buna temiz hamsın. Ya o kadar özürüz. Acayi o kadar dağıtı hiç kaldırır. Bakın. Bunun üstünü açıyorlar. Bakın. Bir de oradan sürü çiftesi burada. Ha, buna toz torpağın mı? Niye buna toz torpağın yoktu? Yoktu buna toz torpağın yoktu diyor. Allah kapıysa bu. Bu da dönmüşse, bu tarafta dönmüşse ortada bir fesat yok. Mamana böyle bir görmüş geldi, gel o aynı mesele düz mü? Bıca bunu torta sızdım düz mü? Evet. Her şey torta yalazı, hani? Ayağınızdan kapatalım, devamlı ayağınızı kalalım, divanla. Divanla ne yaptı? Bak burada bak, küçükte var. Aha mı var mı? Sunucu teyzenize tavır ediyorum, güven ediyorum.